içində oymalar olur. Heç bir şkaflar, mebel yer tutmur. Və məhz ondan da qəşəng döşəkçələr artıq Avropadakı kimi mebellər deyil də yerdən döşəkçələrdən istifadə olunur. Çox gözəl. Mən artıq təsəvvür elədim ki, bu necə gözəl bir otaq ola bilər. Mən çox istəyərdim ki, evdə, hər bir evdə belə bir var. İstirahət otaqlarını şərq üslubunda mütləq edirlər, bəli. Çox gözəl. Mətanət xanım, Azərbaycan xanımları öz istirahətini düzüb qoşa bilirlər mi? Ümumiyyətlə, istirahət etmək xüsusi bir mədəniyyətdir. Bizim xanımlar da daha çox işlə, güclə, zəhmətlə, övlad, uşaq, ailə, ailə başçısı da, belə deyim sözün əsl mənasında, qulluq və xidmət. Özlərinə vaxt tapırlar mı? Çox az, az bir vaxtda da, yəni ki, o qədər insan səhər tezdən ayrılır, qaçır iş vaxtına, günorta üstü gəlir, nəsə ailəmlə məşğul olum, onların yeməyini, xörəyini. Bir də baxırsan ki, axşam düşdü, yəni vaxt da keçdi, gün də keçdi. Saçı da bir sığal çəkə bilmədin. Hə, yox, heç bir şey əldə eləyə bilmədin. Ona görə ümumiyyətlə lazımdır. Dünya çox azdır, dünya çox etibarsızdır. Lazımdır ki, müəyyən dərəcədə özünə də dəyər verəsən, vaxtında səmərəli keçirəsən. Yəni ki, vaxt sənə işləsin, vaxt xanımlara işləsin, vaxtdan qorxmayın, bəli. Əziz xanımlarımız, siz onsuz da gözəlsiniz, hər zamanda gözəl görünürsünüz. Bu arada reklamların zamanıdır, izləyirik reklamları. Sağlamlığınızı Emniyyət Tibb Mərkəzində və burada çalışan yüksək ixtisaslı həkimlərə həvalə edə bilərsiniz. Laborator analizlər, ultrasəs müayinəsi, lor kabinet, stomatoloji şöbə, oftalmologiya, ginekologiya, fizioterapiya və Azərbaycanın ən tanınmış cərrahlarının fəaliyyət göstərdiyi ümumi cərrahiyyə şöbəsi. Bütün bu sadalanan şöbələr, mütəxəssis həkimlər və tibbdə istifadə olunan son tibbi aparatlar sizə yalnız sağlığınıza yenidən qovuşmağa kömək edəcək. İnsan memarlıq və dizayn baxımından zövqləri oxşayacaq, konfortu və incəliyi özündə əks etdirən mənzil sahibi olmaq arzusundadır. Dinamik Yapı MMC arzularınızı gerçəkləşdirmək üçün daim yanınızdadır. Xəyallarınızı bizə deyin, biz gerçəkləşdirək. 10 ilə yaxın fəaliyyətimizdə bizə etibar edən müştərilərimizə sonda təbəssüm və sevinç hissləri yaşatmışıq. Siz də bizə etibar edin və sevinənlərdən olun. Dinamik Yapı. Keyfiyyətli işimizlə daim xidmətinizdəyik. Thank you.
Ayrılığa heç kəs dözə bilmir. Sən necə dözəsən? Mikail Müşfiqin çox gözəl bir misraları var. Deyir ki, Rəssam adlı şeirində. Deyir rəssam, sevgilimin şəklini sən çək. Sevgilim gözəldir, sən də gözəl çək. Nazına çatanda qələmdən əl çək. Nazını qoyun, mən özüm çəkim. Görürsən, Azərbaycanda kişilər xanımların nazını çəkə bilirlər? Çəkirlər. Gördünüz, belə özünə necə deyərlər, belə iradəli, cəsarətli dedi ki, çəkirlər. Məsəl xanım, çəkə bilirlər? Hərdən çəkirlər. Hərdən çəkirlər. Gördün, qardaş, dedi, hərdən çəkirlər. Yəni, inanmıram ki, elə bir kişi var ki, qadın həmişə axıra qədər nazını çəkir. Ay, nə gözəl söylədiniz. Harada olsa bir dəfə bir söhbət düşməlidir. Deyəsən, zəngimiz var. Alo, deyək. Alo. Alo. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Mövzumuz maraqlı gəlib deyəsən sizə. Mən sizi salamlayıram. Əvvəlcə sizi 8 Mart Qadınlar Bayramı münasibəti ilə, keçmiş bayram münasibəti ilə təbrik edirəm. Təşəkkür edirəm. Sizə əsl qadın xoşbəxtliyi arzulayıram. Təşəkkür edirəm. Həyatda edirik. Qadınlar çox əziyyət çəkmiş olur. Onlara dəyər vermək hər bir kişilərin borcudur. Borcudur. Hə, ürəkli deyim, borcudur. Biz həmcə ailədə çox əziyyət çəkirik, biz qadınlar olaraq. Heç vaxt özümüzə o qədər dəyər verə bilmirik. Çünki biz öz həyatımızı evlatlarımıza həsr eləyirik. Evlatlarımızın xoşbəxtliyi bizim üçün ən böyük nemətdir həyatda. Mən bütün qadınları, qadın xoşbəxtliyi, bütün qadınlara qadın xoşbəxtliyi arzulayıram. Qoy onlar həyatda öz istədikləri kimi xoşbəxt olsunlar. Təşəkkür edirik sizə. Biz də sizə həmçinin arzular qarşılıqlıdır. Bəli. Bu səhər verilişlərinə biz hər gün baxırıq. Sizə xüsusi hörmətimiz var. Təşəkkür edirəm. Sizi biz çox istəyirik. Hər gün saat 7-də otururuq televizorun qabağında sizi gözləyirik. Hələ bir saat əvvəldən. Sizin o güləş simanızı görəndə bizə həyat stimulu verir. Təşəkkür edirəm. Öpürəm sizi. Sizə sağlığı arzulayıram. Hər zaman sizin də simanız təbəssümlü olsun. Doğrudan da elə təbəssüm, gülüş insanlara verilən Tanrı tərəfindən ən böyük neybətdir. Əziz xanımlarımız,
Gülüş yüzünüzdən əskik olmasın, özü də deyim ki, gülüş bir terapiyadır. Gülüş beyni o qədər yüngülləşdirir ki, hər fürsətdə gülüşdən istifadə edin, gülməkdən, belə deyək də, qaçmayın. Kinli olmayın, əziz xanımlarımız, bədbinliyə qapılmayın. Bilirəm, hər bir ailədə, hər bir kəsdə problemlər var. Olur, niyə olmur ki, sizdə də olur, bizdə də olur. Amma deyin ki, sabah bundan da yaxşı olacaq. Sabah açılan günüm mənim üçün açılacaq, məhz mənim günüm olacaq. Necə ki, elə bugün bizim xanımlarımızın günüdür. Mətanət xanım, mahnılardan danışaq. Bir dəfə bir bəstəkar xanıma sual vermişdim ki, xoşbəxtlik nədir sizin üçün, sevgi nədir sizin üçün? Demişdi, mənim mahnılarımdır. Belədir mi? Bəli, bəli. Yəni, onlarla təskinliyi tapıram həyatda. Yeni mahnılarımız çoxdur, Allah qoysa, inşallah, yaxın günlərdə Azərbaycan tanınmış müğənnilərindən yeni işbirliklərimiz var. Azərbaycan əməkdar artisti Şöhrətli Muğam ifaçısı Təyyar Bayramovla yeni bir mahnımız var. Sonra bizim çox sevilən sənətkarımız Samir Piriyevlə yeni bir mahnımız olacaq inşallah yaxın günlərdə. Bir neçə ay bundan qabaq Zöhrə xanım Abdullayeva ilə bir mahnımız olubdur. Yəni iş proseslərimiz gedir, ancaq asta-asta yavaş-yavaş. Yaxın günlərdə yəni çox işlər, yəni sürpriz olacaq müəyyən işlər sizə. İnşallah yaxşı xəbərlərlə verilişinizə yenə gələcəm. İnşallah, amma ekskluziv bizim verilişimiz olacaq. İnşallah. Çünki bütün yenilikləri, məsələ, Lider televiziyasında çox sənətçilərimiz imza atırlar. Və yenə mən qayıtmaq istəyirəm təmirlə, dizaynla bağlı söhbətimizə. Xanımlarımız bilirsən də necə həssasdırlar. Kişilər o qədər də yox, Aysel. Əgər bir xanım evdə desə ki, bilmirəm, Şöhrət bizimlə razılaşacaq yoxsa yox, desə ki, təmirimizi təzəliyək, o dəqiqə kişilər deyəcək ki, niyə yaxşıdır da, nə olub ki, sökülmür, tökülmür, uçmur. Amma demirlər ki, xanımlar yenilik həvəskarıdırlar. Kişilərə təmir deyəndə ehtiyac yoxdur, səliqəlidir də, kifayətdir. Bəs salam. Amma xanımlar bəli, yenilik, gözəllik daim axtarışdadırlar, dəbdəbədədirlər. Birinin evində bir şey görən kimi ondan daha yaxşısını istəyirlər. Fərqli cəhd edirlər ki, bir-birindən fərqli olsun, bir-birindən möhtəşəm olsun. Və bunu bütün ən xırda detallarda belə istifadə edirlər. Məsələn, şərq üslubunun detalı, biz bilirik ki, İslamda portret və sütunlar, heykəllər sevilmir. Hələ də bu, İslamın dəyişilməz olaraq qanunudur. Bəli. Modern üslubda bilirik ki, sadəlik daha sevilir. Sadəliyi sevən xanımlarımız da var. Amma dəbdəbəni sevən xanımlarımız da var ki, art dekonu daha çox sevirlər. Bəzən də xanımlarımız klassika ilə art dekonu qarşıdırlar. Çünki onlar möhtəşəmliyi, parlaqlığı, dolğun rəngləri daha çox sevirlər. Yəni, evin hər bir küncündə gözəllik axtarırlar, incəliklər axtarırlar. Yəni, xanım, qeyd edəyim, icazə versəniz. Yəni, elə kişilərimiz var ki, o qadınlardan daha çox belə şeylərə meyillidir. Xanımı sadəcə oturur evdə, heç bir şeylə maraqlanmır. Ancaq kişi, evin kişisi hər bir şeyi, yəni evin pərdəsindən tutmuş, evin dizayn, var, hər bir şeyi, yəni mənlə razılaşarsınız yəqin ki, bəli. Belə insanlar çoxdur. Əli çıraqla axtarırsan, tapa bilməsən. O, hər qadının xoşbəxtliyi deyil də, yəni o, hər qadına, hə, bəli, bəli. Hər kəs eyni ola bilməz. Aha. Yəqin ki, əgər lazımsa, məsləhətsə, evdə nəsə bir yenilik eləmək. Yəqin ki, mənə gəlir ki, kişilər də razı olar. Amma ümumi faiz əksəriyyəti götürəndə xanımlar daha çox fəal olurlar. Fəal olurlar. Bəli, daha aktivdir. Kişilər bircə pulu qazanmalıdırlar ki, bu işləri görmək üçün sözsüz maddi tərəf vacibdir. Xanım əlbəttə ki, dəbdəbə istəyəcək. Sözsüz ki, maliyyə cəhətdən əlbəttə ki, lazım ki, kişilər qazansın ki, nəsə bir şey. Xanımdan nəsə istəsin, dəbdəbə istəsin. Yəqin ki, qazana bilmir. İmkanı çatmır, onda deyə bilər ki, təmirimiz normaldır da, lazımdır. Yox, simic adamlar da var, imkan da var, maddiyyat da var, amma deyir, niyə yaxşıdır da, qoy qalsın. Amma onun əvəzində mən yaxşı bir avtomobilimi dəyişə bilərəm, hə? Bir də bir məsəl var da, beş barmağın beşi də bir olmaz. Yəqin ki, hərənin bir xasiyyəti var, Allah hərəyə bir xasiyyət verir, bir zövq verir. Əsas odur ki, evdə xanımla bəyin fikri eyni olsun, bəli. Uzlaşsın. Bax, onda gözəl olur. Bir yerdə uzlaşsa, onda hər şey gözəl olur. Həyat da gözəldir. Yaşamaq da gözəldir. Onda hər şey əldə eləmək olar. Maraqlı bir fikir var. Deyir ki, qadınlarsız yaşamaq mümkün deyil. Qadınlarla da yaşamaq çətindir.
Necə baxırsınız bu fikrə? Qadınlarsız yaşamaq mümkün deyil, mən razıyam. Aha. Mən razılaşıram bu sözlə. Amma deyir qadınlarla da yaşamaq çətindir. Yəni nə nazını çəkmək olmur, qadınlar da ayaq xasiyyəti olur. Belədir ki, hər bir qadının bir xasiyyəti olur. Hamısı qadınlar da eyni xasiyyətdə olmur ki. Məsələn, xanım, siz o qədər mülayim insansınız ki, hər xanım bir, sizin kimi olmur, Mətanət xanım. Yəni, yox, məndə də mənfi cəhətlər çoxdur. Doğrudan. Nə bilim, ola bilər ki, evdən soruşsa şikayət eləyərlər ki, belədir, belədir, əsəbidir. Amma üzdən baxanda, yəni, sakit görünürəm. Amma müəyyən şeylər, siz görməmişsə ola bilsin ki, ancaq müəyyən şeylərdə insan, yəni ki, yığılır. Aha, olur, etirazını olur, bildirir. Bəli, etirazını bildirir. Amma yəni belə göründüyümə baxmayın. Mənim kimi əsəbi insan bilən özümə. Əla, əla. Amma şükürlər olsun o barədə mən aha. Belə deyərdim ki, həyatda udmuşam. Aha, çox mülayimdir. Çox mülayim, çox razıyam. Aha. Çox mülayim, ona görə də özümə borc bilirəm, hər an nazım çəkmək. Ay, nə gözəl, nə gözəl. Xanım biz izləyirmi? İzləyir. Xanıma salamlar göndəririk buradan. Bilirəm nə qədər çətindir sizin üçün bir sənət adamın həyat yoldaşı olmaq. Çünki onların nə iş rejimi var, nə həyat rejimi var. Bir məclisə gedəcəksinizsə, tapıb onu özünüzdən apara bilməyəcəksiniz, bilirəm. Evə axşam bir qonaq gələcəksə, tək qarşılayacaqsınız, deyəcəksiniz ki, burada deyil, nə bilim Moskvadadır, nə bilim hardadır, oradadır, buradadır. Çox çətindir. Uğurlar arzulayırıq sizə və həyatda ilə ən çox xoşbəxt olmağa layiq olan xanımlar da bizim Azərbaycan xanımlarımızdır. Biz xanımların bir balaca belə fikir müxtəlifliyindən danışdıq. Bu dizaynda da yəqin ki, fikir müxtəlifliyi olur, hə? Əlbəttə. Bir şey sifariş verir, sonra deyir, mən belə istəmirdim. Orası elədir. Bəzən deyir, bunu istəyirdim. Hazırlayırıq təklifi, göstəririk bir üslubda, məsələn, şərq üslubunda, modern üslubunda, üslubunu da kənara qoysaq. O istədiklərini deyir, ona uyğun bir şey yaradırıq, amma gəl, xeyr, mən bunu deməmişdim. Biz onu təmkinlə, təbii ki, səbirlə, dəyişiklik istəyirsə mütləq onu edirik, biz də onların nazını mütləq ki, çəkirik. Müştərinin nazını. Mütləqdir, ən başlıca prinsipdir, belə deyək. Onun nazını çəkirik və dəyişikliklər mütləq olunur. Bəzən tamamilə dəyişilir. Öz istədiklərini bəyənmirlər. Biz təklif veririk ki, biz onların istədiyi ilə yanaşı öz təklifimizi də hazırlayırıq ki, bunu belə də etmək olar. Bəlkə onu yox bunu istəyir. Bəlkə onu yox bunu, bəli. Təbii ki, ya öz istədiklərini istəyirlər, ya da bəzən bizi ilə razılaşırlar. Aysel, çətin adama birdən rast gəlirsiniz. Sözsüz biznesin bu qanunlarıdır ki, hər zaman müştəri doğru deyir, doğru onun tərəfindədir. Əlbəttə. Amma indi çətin bir qadına rast gəlmiş. Var belə insanlarımız? Var, olur. Yəni, heç evdə deyir onun sözünün qarşısına söz deyə bilmirlər. Gəlir belə ədası ilə, bunu istəmirəm, bunu istəyirəm. Neyə bilirsiniz onu olub, çox olub ki, dizaynı hazırlayırıq. Əvvəl bilirsiniz ki, şəkil formatda və onu təmirə reallaşdıranda kifayət qədər olub ki, hətta 5 dəfə söktürüb, yenidən elətdirib. Bəli, olub. Yazıq o kişinin gününə. Olub. Evi 5 dəfə təmir edib, 5 dəfə də söktürüb. Yox, belə deyək, tam təmir bitməmiş yox. Aha. Elətdirir, baxır, aha, görüntü olaraq. Yox, bunu bu divara yox, bu birisi divara dəyişin. Olub, bəli, olub. Biz səbir göstərmişik. Nurəmə xanım, hər bir... Qabaqçadan fikirləşib də demək olar ki, kişilər də belə əziyyət çəkməsin. Yox, amma bir dəfə olub ki, artıq kişi xanımına hirslənib ki, aha, kifayətdir. Aha, bəsdir. Kifayətdir. Məni də boğaza yığdın, ustaları da boğaza yığdın. Hər bir işdə var da belə, yəni elə insanlar var ki, çox kaprizli insanlar olur. Yəni o, hər bir sənətdə var o. Qeyim, misal üçün, gedirsən dərzi yanına, qeyim özün üçün... Sifariş verəndə, sonra müəyyən mahnılarda o qədər olur ki, müğənnilərdən misal üçün işləyirik, bura xoşuma gəlmir, bura dəyişilməlidir, bu hissə belə olmalıdır. Yəni, çalışırsan ki, həmişə sakit dinləyə. Bəli, eləyirəm. Yəni, razılaşıram, mən də yəni özüm kapriz eləmirəm. Razılaşıram ki, qoy onda, mahnı mənim olsa da, yəni müğənni onu götürəndən sonra özününki olur da. Yəni, amma çalışıram ki, həmişə müğənni razı qalsın. Maraqlıdır, çox bəstəkarlar var ki, onlar sevmirlər mahnılarında dəyişiklik olunmağını. Xeyr, yəni deyir, mən hansı notu necə yazmışamsa eləcə oxumalısan. Xeyr, yəni bir o qədər yəni çətinə getmək lazım deyil. Yəni fikri müğənni də var yanımda, yəqin ki, mənə razılaşar. Yəni biz hamımız, üçümüz bir yerdə müğənni, aranjmançı, bəstəkar, yəni bunların hamısının nəziyyəti var. Şair eyni zamanda şair şairə.
Yəni biz tək deməli deyilik ki, mahnını mən yazmışam. Onların da xəziyyəti böyükdür. O mahnını yazdım, mən qoydum, evdə qaldı. Müğənni oxumadısa, musiqi tərtibatçısı onu tərtib eləmədisə, oradan nə? Amma bu... birdən Mətanət xanım belə olur. Elə improvizələr edirlər ki, musiqidə. Musiqi bircə başlayanda bilirsən ki, bu filan bəstəkarın filan mahnısı idi. Sonra artıq birinci nəqarətdən sonra mahnı çevrəsindən çıxdı, getdi, dağı aramı gəzdi. Xeyr, o dərəcədə də imkan vermək lazım. Suplardan keçdi, gəldi. Xeyr, o dərəcədə də imkan vermək lazım deyil ki, sənin mahnını tamam ümumiləşdirsinlər, dəyişsinlər. Elə bir mahnıları olur ki, ümumiyyətlə bizim Azərbaycanın gözəl xalq mahnıları var da. Yəni, bütün bunları danmaq mümkün deyil. O dəqiqə bilinir ki, bu xalq mahnısıdır. Onu götürüb elə bir formada, yəni ara musiqi tərtibatına verirlər ki, adam dinləyəndə deyirsən, bu xarici mahnıdır, yoxsa bizim mahnıdır. Heyfdir o mahnılarımız. Yəni, o günlərə qoymuş. Xeyr, razı deyiləm mən. Yəni, bacarırsan... caz üslubunda xalq mahnılarımızı götürürlər, dəyişdirirlər. Yəni, lazım olsa elə ya. Düzdür, mən müasirliyin əleyhinə deyiləm. Amma Vaqif Mustafazadə bunu eləmişdi, çox gözəl alınmışdı. Baxır hansı xalq mahnısına, həm də ki, xalq mahnısını tam itirmək olmaz da, Nuranə xanım. Sənim hal-hazırda Salman Qəmbərov bunu eləyir, çox gözəl də alınır. Eləsinlər, ancaq o dərəcədə yox da. Siz indi bilirsiniz ki, bu xalq mahnısıdır, bunu caz üslubda eləyiblər musiqi tərtibatı. Amma tamam sən xarici bəstəkarların götür mahnısına oxşat bunu, bilmirsən ki, bu Azərbaycanın mahnısıdır. Mələ gəlir, mənə razılaşarsınız. Bugün gənclər bu işlə daha çox maraqlıdırlar və onlar öz etdikləri işə belə don geyindirirlər ki, bugün gənclərin daha çox xalq mahnılarını sevməsi üçün bu işi görürük biz. Yəni, xalq mahnılarını təbliğat üçün, tanıtdırmaq üçün. Bəli. Olsun, laf yaxşı. Amma elə musiqilərimiz var ki, onları olduğu kimi saxlasaq, hər kəs saxlasa, o daha yaxşı olar. Toxunulmaz. Bəli. Bu tək xalq mahnısında deyil, eləcə də aşıq mahnılarında da var. Belə, elə mahnılarımız var ki, mən elə gəlir, o dəyişdirilməsə daha yaxşı olar. Olduğu kimi saxlayaq. Keçmişimizi unutmayaq. Keçmişdən olan ustadlarımızı unutmayaq. O ustadların dedikləri ustadnamələri, oxuduqları havacatları mən elə gəlir ki, unutmayaq. Çünki biz keçmişimizi unutmuş olarıq. Sabahı da qura bilmərik. Bəli, sabahı da qura bilmərik. Nə qədər imkan olsa irəli getmək gedək, amma hər halda arxanı da fikirləşmək lazımdır. Məsirli yüz yerində. Ona görə də hər zaman, baxır, aşıq musiqisini söylədiniz, Azərbaycanda aşıq musiqisi ilə bağlı müxtəlif festivallar keçirilir ki, gənclərimiz də ustad aşıqlarımızı tanısınlar və Azərbaycana gələn digər ölkələrdən olan Türk dünyasından Azərbaycana gələn aşıqlarımızı tanısınlar. Əzizlərim, bu arada biz sizinlə bərabər Azərbaycanımızda və xaricdə baş verən ən son yeniliklərdən xəbər tutmaq üçün ayrılacağıq Səda İnformasiya xidmətinə. Xəbərləri izləyib qayıtdıqdan sonra isə Şöhrət qardaşımızın ifasında gözəl bir aşıq havasını dinləyəcəyik. Xəbərləri izləyək. Sağlamlığınızı Əmniyyət Tibb Mərkəzinə və burada çalışan yüksək ixtisaslı həkimlərə həvalə edə bilərsiniz. Laborator analizlər, ultrasəs müayinəsi, lor kabinet, stomatoloji şöbə, oftalmologiya, ginekologiya, fizioterapiya və Azərbaycanın ən tanınmış cərrahlarının fəaliyyət göstərdiyi ümumi cərrahiyyə şöbəsi. Bütün bu sadalanan şöbələr, mütəxəssis həkimlər və tibbdə istifadə olunan son tibbli aparatlar sizə yalnız sağlığınıza yenidən qovuşmağa kömək edəcək.